Azərbaycan Respublikası Nazirlər Kabinetinin qərarı ilə əlillərin və ya sağlamlıq imkanları məhdud uşaqların problemləri üzrə kompleks proqrama müvafiq olaraq kollektiv müqavilələr bağlanarkən əmək kollektivlərinin razılığı ilə kollektivdə işləyən 3-cü qrup əlillərin və ya sağlamlıq imkanları məhdud uşaqların əmək haqqının digər işçilərə nisbətən 10-15%, 1-ci və 2-ci qrup əlillərin və ya sağlamlıq imkanları məhdud uşaqların əmək haqqının isə 20-25% artırılmasının təmin edilməsi həyata keçirilir. Belə ki, əgər işçinin 3-cü qrup əlilliyi varsa, maaşı eyni ştat üzrə digər işçilərdən 10-15%, əgər 1-ci, 2-ci qrup əlilliyi varsa və ya sağlamlıq imkanları məhdud 18 yaşına çatmış şəxsdirsə, o zaman əmək haqqısı digər eyni ştat üzrə olan işçilərdən 20-25% artıq olmalıdır. Misal, müəyyən bir idarədə 2 nəfər mühasib işləyir. Ştat üzrə maaş 400 manatdır. Əgər bu işçilərdən birinin 1-ci, 2-ci qrup əlilliyi və ya 18 yaşına çatmamış sağlamlıq imkanları məhdud şəxsdirsə, digərindən 20-25% artıq, 3-cü qrup əlilliyi varsa 10-15% artıq maaş almalıdır. Əlillik təyin olunduqdan sonra onların müvafiq sosial təminat məsələləri və ya istehsalat xəsarəti peşə xəstəlikləri nəticəsində əlil olmuş şəxslərə dəyən zərərin ödənilməsi məsələlərində onlara lazımı köməklik göstərilir. Sanatoriya göndərişlərinin bölgüsü aparılarkən ilk növbədə işləyən əlilləri təmin etmək nəzərdə tutulur. Hər il Qarabağ, 20 yanvar və Çernobıl əlillərinə maddi yardım göstərilir. Bundan əlavə, əlillərin mənzil şəraitinin yaxşılaşdırılması, onların nəqliyyat vasitələri və ya əlil arabaları ilə təmin olması kimi mühüm tədbirlər də həyata keçirilir.